Qənimət bəy, beynəlxalq reaksiyalar seçki günündən əvvəl başlamışdı. Hələ seçkiyə bir xeyli qalmış, Avropa Parlamenti 7 fevral seçkilərinin müşahidə edilməyəcəyi barədə qərar verdi. Və hətta üzvlərinə özbaşına şəkildə gedib Azərbaycandakı seçkiləri müşahidə etməyi qadağan etdi. Niyə görə bunu etdilər? Çünki kürü diplomatiyasından xəbərdar idilər. Çünki Azərbaycan hakimiyyətinin istənilən rüşvət almağa meyilli şəxsə rüşvət verməyə hazır olduğunu bilirdilər. Yeri gəlmişəm, bu günlərdə Almanya parlamentinin neçə nəfər keçmiş üzvü indi hal-hazırda prokurorluq qarşısında deməli istintaqa cəlb ediliblər Azərbaycan hakimiyyətindən aldıqları rüşvətə görə. Ona görə təkcə Avropa parlamentinin bu qərarı seçki gününü gözləmədən, eynən bizim kimi, bu prosesin tamamilə saxtakarlıqla keçəcəyinin etirafı idi. Avropa Şurası da nəticə etibarilə bu prosesi müşahidə etmədi. Çünki artıq Avropa Şurası öz qərarları ilə Azərbaycan hakimiyyətinə mesaj vermişdi ki, kürü diplomatiyası dövrü arxada qalıb. Daha belə şey olmayacaq ki, 2013-cü ildə olduğu kimi Azərbaycan hökuməti gedib orada 100 nəfərə yaxın deputatı ələ alacaq. Həmin o kürü diplomatiyası xətti ilə Londona daşınmış, offshore hesablara daşınmış oğurluq pullardan onlara ənam verərək, kimdən 1 milyon, kimdən 200 min avro və s. pullar verərək insan hüquqları ilə bağlı, siyasi məhbuslarla bağlı hesabatın qarşısını alırlar. Belə bir vaxt var idi Azərbaycan hakimiyyətinin Avropa Şurasında bərk getdiyi zamanlar. İndi o artıq arxada qalır. Gələcəklər və düzünü deyəcəklər. Ona görə də Azərbaycan hakimiyyəti onları heç çağırmadı. Onlar da Azərbaycan nümayəndəyətini nə etdilər? Mandatını ləğv elədilər. Beləliklə, Azərbaycandakı seçkiləri müşahidə etmək hüququ olan 3 samballı beynəlxalq təşkilatın ikisi onsuz da müşahidə aparmırdı. Avropa Parlamenti və Avropa Şurası ümumiyyətlə imtina eləmişdilər bu prosesdən. Qalır yalnız ATƏT-in müşahidə missiyası. ATƏT-in müşahidə missiyasının ilkin hesabatı da indi açıqlandı. Demək, ATƏT-in müşahidə missiyasının hesabatında bizim iddia etdiyimiz əsas faktların hamısı öz təsdiqini tapıb. ATƏT-in ilkin hesabatında ölkədə siyasi müxalifətin, vətəndaş cəmiyyətinin, azad medianın sıxışdırıldığı, heç bir rəqabət mühitinin olmadığı, sərbəst toplaşmaq, birləşmək, ifadə, söz azadlıqlarının məhdudlaşdırıldığı və bunların həm qanunvericiliklə, həm də real həyatda məhdudlaşdırıldığı öz əksini tapıb. Çox aydın şəkildə yazıblar ki, seçkidə iştirak edən namizədlər əslində heç bir rəqabət yaratmayıblar İlham Əliyevə. Hətta onun mövqeyini heç mübahisələndirməyiblər. Heç yerdə real bir kampaniya aparılmayıb. Hətta sosial şəbəkələr üzərindən belə real bir kampaniya aparılmayıb və ümumiyyətlə bu seçkilər tam rəqabətsiz mühitdə keçirilib. Beynəlxalq standartlara uyğun olmayıb. Azərbaycanın öz qanunvericiliyinin tələblərinə uyğun olmayıb. Hətta onu da qeyd ediblər ki, bu qədər məhdudlaşdırıcı şəraitdə keçirilmiş seçkilərdə səslərin sayılması özü belə yenə də saxtalaşdırılıb. O mərhələdə belə səslərin heç olmasa düzgün sayılmasına belə əməl etməyiblər. Nəyə görə bu belə olub? Əzizən vətənlər, onu mən izah edeyim. Mən o fikirdə deyiləm ki, deməli, o dırnaqarası rəqiblərə qalib gəlmək problemi vardı İlham Əliyevin. Ora gələn dövlət büdcə təşkilatlarının əksəriyyəti yəqin ki, ona səs verib. Amma əgər səslərin sayılmasını şəffaf etsəydilər, o zaman ora 77% insanın gəlmədiyi çıxacaqdı ortalığa. Bilirsiniz, bu çıxacaqdı ortalığa. Ona görə də səslərin sayılmasını da hələ saxtalaşdırıblar. Yəni, heç bir rəqibin olmadığı bir seçkidə də səslərin sayılmasına qədər məhdudlaşdırıblar, saxtalaşdırıblar. Heç bir müşahidəçiliyə imkan verməyiblər. Heç bir ictimai nəzarətə imkan verməyiblər. Yerli müşahidəçiliyə imkan verməyiblər. Bunların hamısı ATƏT-in ilkin hesabatında var. Əlbəttə ki, ATƏT-in daha geniş və əsas hesabatı bir müddətdən sonra yayılacaq. O hesabat, hesab edirəm ki, daha tutarlı olacaq və Azərbaycandakı real eybəcərliklərin hamısı orada öz əksini tapmış olacaq. Sizin sualınızda da bu var, o hissiyə toxunmaq istəyirəm ki, Azərbaycandakı bu 7 fevral seçkilərinə beynəlxalq təşkilatların münasibəti daha da sərtləşə bilərmi? Şübhəsiz.
Böyük bir ehtimalla belə də olacaq. Çünki artıq fakt ortadadır ki, Avropa Parlamenti öncədən bu seçkiləri boykot eləyib bizim kimi eynən, bilirsiniz yeri gəlmişəm, bu çox önəmli bir cavabdır. Bizə də belə həvəskar bu prosesi çox da dərindən bilməyən adamların iradları vardır ki, yox, siz gedib seçkidə baxmasanız ki, o qutuya neçə bülleten salınır, səslər düz sayılır, yoxsa sayılmır, hardan biləcəksiniz ki, bu seçki demokratik deyil. Onların hamısına Avropa Parlamenti, dünyada demokratiyanın əsas beşiği olan Avropa Parlamenti onlara cavab vermiş oldu ki, əgər çox partiyallığa imkan tanınmırsa, əgər azad mətbuata imkan tanınmırsa, əgər rəqabət mühiti yoxdursa, gedib o detallara baxmaq, o detalların arasında demokratiya axtarmaq səhvdir, özünü aldatmaqdır. Kiminsə barmağına yuyulmayan mürəkkəb vurulub, kiminsə barmağına yuyulmayan mürəkkəb vurulmayıb. Bu nə deməkdir ki? O seçkinin taleyi rəqabət mühiti öldürüləndə baş verir. Ölkədə sərbəst toplaşma azadlığı qadağan ediləndə baş verir. Ölkədə azad mətbuat məhv ediləndə artıq bu seçkinin taleyi həll olub və Avropa Parlamenti ilkin olaraq bu seçkiləri boykot edib. Ona görə də həm Avropa Parlamentinin, həm də Avropa Şurasının kifayət qədər sərt münasibəti olacağı bu seçkilərə gözləniləndir. Mən gözləyirəm ki, ATƏT-in yekun hesabatı da daha samballı, daha hər tərəfli olacaq və ondan sonra beynəlxalq birliyin Azərbaycan hakimiyyətinə təzyiq imkanları daha da artacaq. Və açıq demək lazımdır ki, bu seçkiyə münasibətin sərtləşib sərtləşməyəcəyi həm də Azərbaycan hakimiyyətinin bundan sonraki davranışı ilə bağlı olacaq. Bilirsiniz ki, indi Azərbaycan hökuməti qərblə, kollektiv qərb deyək, çox gərginlik içindədir münasibətlərdə, amma körpülər də tam qırılmayıb. Qarşıda hələ Ermənistanla sülh məsələsi var, siyasi məhbusların azad edilməsi ilə bağlı qərbdən gələn çağırışlar var, demokratikləşmə prosesinə geri dönmək çağırışları var. Hələ də demək olmaz ki, bütün körpülər yandırılıb. Hələ də müəyyən bir diyaloq Azərbaycan hakimiyyəti ilə qalır. Və əgər Azərbaycan hakimiyyəti bundan sonra da geri çəkilməyəcəksə, istər bu sülh və müharibə məsələsində, istər ölkənin daxili siyasətində, qanunvericiliyə və beynəlxalq hüquqa uyğun addımlar atmaqdan imtina eləyəcəksə, həmin bu 7 fevral seçkisinə münasibət sərtləşə-sərtləşə gedəcək. Çünki artıq o daha sərt münasibətin fundamenti qoyulub. Baxın, Qərbin hal-hazırda Azərbaycanla məşğul olan ən mühüm siyasətçilərindən biri, Avropa Şurasındakı Almaniya nümayəndəliyinin başçısı, Azərbaycanda elan edilmiş İlham Əliyevin 92%-lik qələbəsini əsl diktaturalara yaraşan rəqəm elan edib. Bunun dalı da olacaq əlbəttə ki. Əgər Azərbaycan hakimiyyəti bu konfrontasiya siyasətini, ilk növbədə xalqla konfrontasiya siyasətini davam etdirsə, o zaman biz proqnozlaşdıra bilərik ki, bu saxta seçkilərə görə Azərbaycan hakimiyyətinə təzyiqlər də davam edəcək. Zatən buna görə İlham Əliyev seçkiləri bir il öncəyə çəkdi. Çünki artıq görür ki, Qərbin əlində yeni mexanizm formalaşıb. Rusiya seçkilərinə münasibətdə artıq seçkini gözləmədən nəticələrin qeyri-legitim elan edilməsi ilə bağlı qərar var. Azərbaycana da bu şamil oluna bilərdi. Ona görə də hələ qərblə körpülər tam yandırılmadan bu seçkini keçirdi ki, onların da gözləntiləri var. İlk növbədə Ermənistanla sülhlə bağlı, Rusiya qoşunlarının Azərbaycandan çıxarılması ilə bağlı və bundan sonra da demokratikləşmə ilə bağlı hələ də tam ümidləri üzülməyib, o vəziyyətdən istifadə edib seçkini bu ilə salıb ki, onlar bir bağlaca, belə deyək ki, ayaqları əyləcdə olsun, çox da sərt şəkildə bu seçkilərə münasibət göstərməsinlər. Amma dediyim kimi, bundan sonra da həmin bu dünyaya və xalqa meydan oxuma siyasəti davam eləsə, 7 fevral seçkilərinin legitim olmaması ilə bağlı mövqelər artacaq. Zatən 7 fevral saxta seçkiləri Azərbaycanın xarici siyasətində bütün bir dövrün belə deyə, başa çatdığını rəsmiləşdirdi. Uzun illər Azərbaycanda hansı siyasət həyata keçirilirdi güya xarici siyasətdə? Hamınız yəqin ki, çox eşitmişsiniz, hətta bezmisiniz bu sözü eşitməkdən, balanslaşdırılmış xarici siyasət. Bitib o dövr artıq. Azərbaycan hakimiyyəti xarici siyasətini artıq balanslaşdırmır. Dünən keçirilmiş bu seçki şousundan sonra İlham Əliyev kimlər təbrik edib? Baxın,
İlham Əliyevin bizi aparmaq istədiyi Mərkəzi Asiya ölkələrinin rəhbərləri, həmin Özbəkistan, Qazaxıstan, Tacikistan və s. ölkələrin rəhbərləri. Dünyada bugün demokratikləşmə prosesinə qarşı duruş gətirən ölkələr. Rusiya, Belarus, Lukaşenko'nun təbriki, İran rəhbərliyinin təbriki, tax ki, Venezuelanın həmin o məşhur diktatoru Maduranın təbriki və s. bu təbriklər. Avropadan da var mı? Var. İki səs gəlib oradan, deməli. Biri Putin'in dostu Vučić'in, Serbiyanın prezidenti, digər də yenə Putin'in və bütün avtoritar rejimlərin dostu Orban'ın təbrikidir. Deməli, bütün Avropadan da Azərbaycandakı rejimə təbrik yalnız həmin bu avtoritar rejimlərin dostu olan hakimiyyətlərdən gəlib. Və nəhayət bizim coğrafiyada Azərbaycanla strateji tərəfdaşlığı olan ölkələr var ki, onlar da görünür ki, demokratiyaya hal-hazırki mərhələdə önəm vermirlər. Bu qardaş Türkiyədir, Pakistandır. Onlar da təbrik ediblər Azərbaycanın dövlət rəhbərliyini və bu qədər. Dünyanın bugün coğrafiyasını müəyyənləşdirən, dünyadakı inkişafın əsas strategiyasını müəyyənləşdirən həmin o demokratik ölkələr yoxdur bu prosesdə. O demokratiya sammitində iştirak edən həmin o 123 dövlətdən kimsə yoxdur bu prosesdə. Deməli, Azərbaycan hakimiyyəti özünün tərəfini seçib. Azərbaycan hakimiyyəti hardadır? Lukaşenkonun, Maduranın, İmamali Rəhmanın yanında. Dünyadakı avtoritar rejimlərlə eyni blokdadır Azərbaycan hakimiyyəti. Hə, yer gəlmişəm, Çindən də təbrik gəlir. Təbii ki, bütün bu avtoritar, totalitar sistemlərə himayədarlıq eləyən Çindən də təbrik var. Və salam. Deməli, artıq bu seçkilərə münasibət özü Azərbaycandakı o xarici siyasətdəki balanslaşma dövrünün başa çatdığını rəsmən bəyan etmiş oldu. Heç bir balanslaşma yoxdur. İlham Əliyev Azərbaycanı qeyri-demokratik dövlətlərin qeyri-rəsmi birliyinə daxil edib artıq. Gördünüzmü hansı ölkələr var bu birliyin içində? Demək olar ki, heç birində demokratik seçki yoxdur bu ölkələrin. İndi dediyim kimi də xırda istisnalar ola bilər ki, onlar müəyyən geopolitik maraqlarına görə Türkiyə kimi, Pakistan kimi ölkələr, deməli Azərbaycanda demokratiyanı heç də birinci məsələ saymadan, kim olur olsun Azərbaycanla münasibəti davam etdirəcək iş düşüncəsi ilə hərəkət edirlər. Amma yerdə qalanların münasibəti siyasi münasibətdir. Yəni, bu bizə yaxın rejimdir, çünki o da bizim kimi xalqın səsini saymır. Biz xalqın səsini saymırıq, o da bizim kimi xalqın səsini saymır. O, biriləri kimi küçədən meydandan gəlməyib. Onun, deməli, vaxtında atası təyin edib, ondan sonra da özü öz hakimiyyətini uzadır. Yəni, belə bir klub yaranıb artıq dünyadakı. Həmin klubun üzvləri xalqın seçdiyi, xalqın dəyişə bildiyi hökumətlərə biraz belə pis baxırlar. Hesab bəyənmirlər həmin hökumətləri. Hesab edirlər ki, o hökumət yaxşıdır ki, gəlir oturur və ondan sonra onu heç kranla da yerindən tərpətmək olmur. Xalqın səs verməsi də qeyri-ciddiyə sayılır, alınır və ona görə də belə hökumətlərin klubuna daxil olub Azərbaycan hökuməti. Çox təəssüf. Yəni biz xalq olaraq yaşadıqlarımızın alt qatında olanları da dərk etməliyik. Söhbət burada hansısa siyasətçilərin, siyasi partiyaların, ictimai siyasi fəalların hüquqlarının əlindən alınmağından getmir. Söhbət burada bir daha bir seçkinin saxtalaşdırılmağından təkcə getmir. Söhbət burada Azərbaycanda hakimiyyətə əl qoyulmasından, ömürlük hakimiyyət iddiasından və Azərbaycanın geopolitik yerini dəyişmək cəhdlərindən gedir. Və hətta nəinki cəhdlərinin artıq prosesin başa çatmağa doğru getməsindən gedir. Ona görə də biz xalq olaraq bütün bu prosesə müşahidəçilikdən nəhayət çıxmalıyıq.